Eğer biz icbari tibbi sigortanın sənədini əlində götürüb həkimə gedən zaman həkim sənə nifrətlə baxırsa, bu nə deməkdir? Demək ki, həkim icbari tibbi sigortadan narazıdır. Niyə narazıdır? Düşünür ki, mən burada baxacağım, mənə 3 manat pul yazacaqlar, mənim nəyimə lazım, bundan sonra gidip bir kabinet açacağım, orada daha çok kazanacağım. İcbari tibbi sigorta ile həkimler cərrahi əməliyyat etmək, yoxlama, müalicə aparmaq hissəsindən narazılar etmək istəmirlər, narazıdır. İnsanları incidirlər. Ona göre de sosial icbari tibbi sigorta ile giden insanları incidirlər. Qəbul etmək istəmirlər. Mən bunu bu şikayetleri her gün alıram. Yüzlərlə bu cür şikayetler gelir. Səbəb nədir? Səbəb budur ki, həkimin də qazancı yerində olmalıdır ki, o həvəslə məni qəbul etsin. Və desin ki, 10 nəfər orada qalıb deməsin ki, vaxtım yoxdur, daha mən bu gün qəbul etmirəm. Niyə? Çünki marağında yoxdur o insanları qəbul edəsin. Çünki onlara 2 manat kimi gözündə görür onları. Bu məsələlər düz gəlmir, narazını yanır. Və vətəndaşlar koridorda bu başa gedirlər ki, xahiş edirlər ki, bizi qəbul edəsin.